Əziz tamaşaçılar, Gədəbəyin Alnabad kəndindəyəm. Yəqin bildiniz hansı məsələ ilə bağlı, Talehin ölümü ilə bağlı. Nazilə xanım və oğlu Taleh gördüyünüz bu evdə yaşayıbdılar. Taleh ölən günə qədər həyat yoldaşı Günayla, o cümlədən ailəsi ilə birlikdə bu evdə yaşayıbdılar. Və elə ölümü də bu evdə olubdu. Talehin həyat yoldaşının dediyinə görə ayılır ki, Taleh özünə qəsd edib bu evdə. Bu balaca ev iki otaqdan ibarətdir. Bura Talehin və Günayın yataq otağı olubdur. Bu yataq Günayın və Talehindir. Gecənin bir saatında Taleh qalxır. Baxın. Bu balaca çarpayda özünü qəsd edir. Və burada, bu balaca yerdə və bu diqqətlə baxın. Taleh özünə qəsd edir, özü öz həyatına son qoyur. Bu çarpayının başında özünü bağlayaraq sol tərəfimdə gördüyünüz bu şkafdır, hansı ki içində qablar var, üstü güldandır. Onların biri yerindən birə tərpənmir. Tamam, bu belə olsun. Bəs onda, Taleh özünə nəsə edərkən necə ola bilər ki, arada heç yarım metr məsafə olmayan çarpayda Günay bunları hiss etməsin? Yaxşı, Taleh əgər özü özünə bu çarpaydan istifadə edərək qəsd etmişdirsə, o zaman kürəyinin arxasındakı o qara ləkə, vuruq, zərbə ləkəsi nə idi? Burnundan, ağzından gələn qan nə idi? Axı, insan can verərkən can şirin şeydi deyirlər. Nəsə, son anda xilas olmaq istəyər. Həqiqətən mi Taleh xilas olmaq istəməyibdi? Həqiqətən mi Taleh bir dəfə dayağını tərpətməyibdi, əlini tərpətməyibdi? Və necə olubdu ki, bir dəfə də xilas olmaq üçün bax, ayağını belə vurmayıbdı? Və necə olubdu ki, yəni bu məsafədə olan Günay oyanmayıbdı? O zaman ortaya sual çıxır. Həqiqətən mi Nazilə xanımın dediyi kimi Taleh öldürülüb? Bəlkə, həqiqətdir bu. 1. Kürəyinin arxasındakı qara iz. 2. Mən oturdum. Məndən hündür olan, mən 1.70 boyundayım. Taleh hardasa 1.80 boyundadır. Bu adam necə özü özünə o cür boğazında iz qoyaraq özünə qəsd edibdir. Burnundan qan gəlir. Digər otaqda yatan və hər zaman Nazilə xanım demiş, ayıq-sayıq yatan Nazilə xanım o qədər ağır yuxuya gedir. Sayıq yatan Nazilə xanım o qədər ağır yuxuya gedir. Atam da yatmır. Atam da qalxıb da hər dəqiqə mala heyvana baxan idi. Çölə çıxırdı. Bu qapını açanda qapı şıqqıldamadı mı? Və yaxud da bu qapını açır şıqqıldamadı mı? Orada o şeylə gecə yatdığı yerdə xoruldur. Yəni orada boğulanda o xoruldamadı mı? Bunu burada eşitmədi böyründə yatdığı yerdə. Talehdə xorultu var. Hə, gecə yatanda o xoruldu. Boğazında artıq əti var idi, xoruldurdu. Bu otaq Nazilə xanımın həyat yoldaşının və özünün yatdığı otaqdır. Aradakı divar budur. Burada davanı eşidir Nazilə xanım gecə. Gedir Nazilə xanım davanı sakitləşdirməyə çalışır. Geri gəlir və uzun-uzun ağır bir yuxu yatır. Taleh orada
özünə qəsd edir. Bir aradakı bu divarı keçmək günaya o qədər çətindir ki, hətta bıçağı götürüb o kəndiri özü kəsir. Çox maraqlıdır. Əgər həqiqətən də günay talihi o vəziyyətdə görmüşdüsə, insan ilk dəfə o vəziyyətdə hamilə qadın, həyat yoldaşını o vəziyyətdə görəndə şok halında ola bilər, qışqıra bilər, bağıra bilər, küçüyə çıxa bilər, anında nə bıçaq yadına düşə bilər, nə qayçı yadına düşə bilər. Ortada yarım metrdən bir metr olar, bir metr bu biri tərəfdə yatan qaynana və qaynatanı durguzar. Təsəvvür edirsiniz, günay bunların heç birini etmir. Günay çox sakit şəkildə otağından çıxır, gedir, bıçağı götürür, gətirir, kəndiri kəsir, üzünü silir, qanını yuyur, atasını, anasını çağırır, sonra qaynananı. Sizcə, inandırıcıdır mı? Siz talihin özü-özünə qəsd etdiyinə inandınız mı? Mən buna o zaman inanardım ki, günay yuxudan durub, həyat yoldaşını o vəziyyətdə görəndə panik, şok keçirməli idi. Qışqırmalı idi, bağırmalı idi və bu qapını döyməli idi. Çox maraqlıdır ki, günay bu qapını döyməyibdi. O zaman bu iş necə baş veribdi? Çox maraqlıdır. Bütün bunlar bu balaca evdə. Ucqar bir dağ kəndində, meşənin içində baş verir. O deyilən pəncərə ki var, hansı ki Nazilə xanım deyir ki, mənim evimdə pəncərənin biri qırıq idi. Günay o pəncərəni daim açıq qoyurdu. Bax, deyilən pəncərə budur. Düzdür, indi pəncərə düzəldilib, amma talih ölən günə qədər bura açıq olur. Sadəcə bir örtüklə bağlı olubdur, amma açıq olubdur. Deməli, əgər buradan çıxmaq mümkündürsə və buradan çıxılıbdırsa evə çıxmaq mümkündür. Hədsiz dərəcədə maraqlıdır mənim üçün və mən qeyd eləyərdim ki, açıq-açıq burada bir iş var. Burada bir iş var dediyim ölüm hadisəsidir. Bu qədər açıq şəkildə, bu qədər net şəkildə mənə görünən heç bir araşdırdığım məsələ olmayıbdır. Təsəvvür eləyim, bir tərəfdə dəmir çarpayda güya ki, talih özünə qəsd edir. 30 santim bu biri tərəfdə olan çarpayda günay yatır, amma günay bunu eşitmir. Günay onun ölümünü görür, anaya demir. Bir saatlik mesafede yerleşen, başka kentte yaşayan anasına deyir. Sizce burada bir şey yoktu mu? Ben deyirim. Burada bir sual işareti var. Cevabını kim vermeldi? O bir araştırmanın mevzusudur. Kim? Kim? Ahı kim? Talih niye özünü öldürdü? Yok, kimse gasp etse talihe niye?